Paytaxtın mərkəzində qış bulvarı salınacaq ərazidə sökülən evlərin əhatə dairəsi genişlənir. Söküntü işləri sürətlənir. Mirzağa Əliyev və Rəsul Rıza küçələrinin kəsişdiyi ərazidə yerləşən binanın sakinlərindən bir neçəsi isə qarşılıqlı anlaşma olmadığından, mənzillərin alqı-satqısı aparılmadığından illər boyu yaşadıkları evlərini tərk etmək istəmirlər. Evlərin sökülməsinin qarşılığında təklif olunan məbləğlə razılaşmayanlar mülkiyyət hüququnun pozulması ilə bağlı məhkəməyə müraciət ediblər. Ancaq icraçılar məhkəmə qərarı olmadan, sakinlər mənzilləri boşaltmadan söküntü işlərini davam etdirirlər. Burada yaşayanların təhlükəsizliyinə təminat verilmir. Rəsul Rıza 44 ünvanında yaşayan vətəndaş Vagif Hüseynovun dediyinə görə onlarla hesablaşan, tələblərinə məhəl qoyan, mənzillərini bazar qiymətləri ilə dəyərləndirən yoxdur. Bugün onların evlərinə bitişi mənzili sökərkən Hüseynovların da evlərinin damı zədələnib. Yağışlı yağmurlu payız günlərində zədələnmiş tavanın ailə üçün yeni problemlər yaradacağı şəksizdir. Vətəndaşların tək istəyi söküntü işlərini qanun çərçivəsində mülkiyyət hüquqları pozulmadan həll etməkdir. Tərəncəm gətirir ki, bu ev tökülməlidir. Mən də bilim ki, mənim əlimdə dövlətin hansısa strukturunun sərəncamdır. O sərəncamdan da məhkəmə qaldırım. Sən mənə heç də sənədlər vermənin, gəlsən mən sənə bir sökürəm, olmadı ki.